Deyilənə görə elə hamını bir yerə yığan elə mamaların özüdür. Mən düşünürəm ki, bu düz söhbətdir. Mamam rəhmətə getməyəndən əvvəl tez-tez yığışıb çox maraqlı günlər keçirdirdi. Mamam rəhmətə gedəndən sonra o yığıncaqları yığışdırdıq təbii ki də, çünki mamasız heç bir marağı yox idi. Ad günlərində çalışırdıq restoranlarda keçirdək. İndi isə Zaurun ürəyinə kabab düşmüşdü. Düşündük ki, Kamanın həyəti var, elə gedək onlarda qəşəng antrikot kababı eləyək. Kama ilə biz demək olar ki, qonşuyuq, bir-birimizə çox yaxın qalırıq. Ləman isə Əcəmidən gəlirdi. Ona görə də biz artıq burdaydıq və hazırlıq görməyə başlamışdıq. Düzü birinci antrikot kababı düşünmüşdük. Sonra yadıma düşdü ki, Vaqoş toyuq xoşlayır. Ona görə toyuq da aldıq, amma hər ikisi həqiqətən də çox ləzzətli idi. Zaurun əllərinə sağlıq. Özü burada özünü tərifləyirdi ki, necə dadlı kabab çəkmişəm. Həqiqətən də çox ləzzətli idi. Həyət evinin bir başqa ləzzəti var mən düşünürəm. Əvvəl həmişə bina evi düşünürdüm. Düşünürdüm ki, balkonda oturum və şəhərə baxım, amma indi hal-hazırda yaş getdikcə düşünürəm ki, bir həyət evi olmalıdır ki, gedib yayda orada dincələ bilim. Baseyni olsun, qəşəng ağacları olsun, oturum, kitabımı oxuyum, dincəlim də, belə deyim də. Məncə bu yaş getdikcə hər kəsin arzusudur və inşallah ki, siz də mənim kimi istəyirsinizsə, sizə də qismət olsun, mənə də. Düzü birinci Ləmangil gəlmək istəmirdi. Neçə dəfə yazdım, yığdım, axırda razı sala bildik onları. Gəldilər və nə yaxşı ki də gəldilər, çünki günümüz həqiqətən də çox maraqlı və pozitiv keçdi. Oturduq, güldük, söhbət elədik, məzələndik. Qarşıdan yay gəlir və düşünürəm ki, belə yığıncaqlar daha tez-tez olacaq və maraqlı, gözəl günlərimiz hələ qabaqdadır. Mən düşünürəm ki, insana qalan elə ailəsidir. Ona görə də yaxınlarınızdan bərk-bərk tutun, tez-tez görüşün, gözəl vaxtlar keçirdin. Biz də artıq yedik, içdik, oynadıq, çayımızı içdik və gözəl vaxt keçirdik. Çox sağ olun ki, bu vloqa sona kimi izlədiniz. Belə vloqlar tez-tez gələcək. Like eləyib yorum yazmağı unutmayın. Öpürəm hər birinizi. Sağ olun.